بسم الله الرحمن الرحيم الحمد لله والصلاه والسلام على رسول الله وعلى اله وصحبه ومن استنى بسنته الى يوم الحساب وسلم تسليما كثيرا اسماء الله الحسنى ونوبه اسم الرزاق فالرازق سبحانه وتعالى وقد ورد اسم الله الرزاق في مواضع من القران الكريم قال الله تعالى ديركي مؤلف شيخنا عبد الرزاق عبد المحسن البدر الرزاق الله ان اسم جلالي قراني كلمه ظاهرة ومش الله يقول تعالى ان الله هو الرزاق ذو القوة المتين شو Allah Er-Razzaq Güvvet sahibi olan Metin Yani güçlüdür. Ez-Zeriat 50 8. Ayet-i Kerime Ve kâle teâlâ Vellâhu hayrur râzıqin Diğer ayet-i Allah ruzu verenlerin En Yaxşısı, yad edir, ən xeyirlisidir. El-Cümə 10-cu ayət kəlmə və qāla təala həmçinin və inna Allaha la huva xeyrur raziqin. Və həqiqətən Allah ruzunu verənlərin ən yaxşısıdır, ən xeylisidir. El-Həc 58-ci ayət kəlmə həmçinin qāla təala ve وَاَنْتَ خَيْرُ الرَّازِقِينَ Meryem oğlu İsa'nın duası Kur'an-ı Kerim'de keşmektedir. El-Maide 114. ayet-i kerimede buyurdu ki وَرْزُقُنَا ve bize ruzu ver ve sen ruzu verenlerin en yakışısı, en xeylisisin. El-Maide 114. ayet-i kerime وَوَرَدَ اسْمُ الرَّازِقِ فِي السُنَّةِ النَّبَوِيَّةِ فَفِي ve musnedil imam el-Ahmed bin Anas ibn Malik radıyallahu anhu قال ve hemşinin Ar-Razıq gelende ise Sünne Nebeviye'de geçir. Sünende hemçinin musned İmam Ahmet'te, Anas ibn Malik rivayetinde ve hadis kollarıyla sahihtir. Buyurur ki aleyhi salatu vesselam Anas ibn Malik hadisi rivayet eder ki قال غلا السعر على عهد رسول الله صلى الله عليه وسلم فقالوا يا رسول الله لو سعرت فقال إن الله هو الخالق القابض الباسط الرازق المسعر وإني لأرجو أن ألقى الله ولا يطالبني أحد بمظلمة ظلمتها إياه في دم ولا مال دمال أنس بن مالك رواية للكي Allah Nebisi sallallahu aleyhi ve sellemin zamanında kıymetler arttı. Hadise dikkat edin. Kıymetler arttı. Kimin zamanında? Allah Nebisi sallallahu aleyhi ve sellemin zamanında. Demek ki Medine şehrinde. Ve imam kimdi? Rehber kimdi? Muhammeden Resulullah sallallahu aleyhi ve sellem. Ve kıymetler pazarda arttı. Dikkatini çekirem. Diqqət elin. Baxın. Və bir kişi Ya Rasulullah əmret ki qiymətləri endirsinlər. Fikir verin. Əmret ki qiymətləri endirsinlər. Cavabı baxın. Bu cavab düsturdur. Əitigadi imani düsturdur. Və xavaricilərə raddiyədir. Hədisi də İmam Əhməd Müsnədində və asabüs sünən bir çox qollarla və hədis səhihdir. buyurur ki aleyhissalatü vesselam şüphesiz ki Allah el halik haliktir el qabidul basit el qabid yığıp tutup saklayan daraldan ve açıp genişlendiren de özüdür fikir verin el halikul Basit basitul razik isimlerinden de razik ruzlar da paylayan asla odur Sor bakın. və növbəti ismi el musaerr qiymətləri də birbaşa özü təmin eləyir. Oradan. Oradan gəlir o. Quraqlıq tələf oldu, qiymətlər qalxdı avtomatik. Yağış yağmadı, su pulla alındı, qiymətlər qalxdı. Yağış bol-bol yağdı, su pulla alınmadı, ehtiyac olmadı, qiymətlər düşdü. Yaz, bahar geldi, kuşlar çoklu yumurta vermeye başladı, yumurtanın kıymeti düştü. Kış geldi, yumurta vermiyorlar, yumurtanın kıymeti kalktı. Harada indir olunur. Havacılar ne deyirler? Fikir verdiyiz, söhbeti tutabildiyiz. Demeli her şey hara bağlanır. İnna Allah'a. Hüvel khaliqu, vel qabidu, vel basitu, vel raziqu, vel musa'ir. Hətta bəzi alimlər deyir ki, bu da Allah azza ve celle-nin isimlərindəndir. Qiymətlərə baxın. Hətta bəzi alimlər deyir ki, el-musə'ir Allahın isimlərindəndir. Çünki hədisdə gəlib. El-musə'ir. Hətta bu ismi cədvələ salanlar var alimlər arasında. Bütün qiymətlər onun tərəfinə idarə olunur. Bütün dünya bazarlarında. Xəstəlik yayıldı, nəsə baş verdi, nəsə daraldı, hüdudlar bağlandı, qiymətlər qaldı. Xəstəlik getdi. Vəziyyət yaxşılaşdı. Hüdudlar aşıldı, axın gəliş-gəlik çoxaldı, qiymətlər azaldı. Hamısı e, zincirvari formada silsiləli şəkildə, hamısı bir-birinə bağlı olaraq son qərarın elqabidul əl bassın əlindədir subhanə və təala. Yurd halı qaydət məsələni fikr verdiniz? Allahu əkbər. Demək ki, başımıza gənələr nəyə görədir? Əllərimizlə törətdiyimiz günahların qarşılığında Bu hadisələrdə ona uyğun. Hadisələrdə ona uyğun. Deyə bilərsən ki, bayaq kimin özünlə əlaqəsi var. Günahları tərk edən millətə bol-bol yağmur yağar. Hədislə keçirdi. Hə? Bu ona oxşar hədislər nə çoxdur. Deyir ki, əgər aranızdakı heyvanlar olmasaydı yağmur endirilməzdi günahlarımızın çoxluğundan. Heyvanların xətrinə bir az yağış endirildi ki, onlar da qırılmasın. Heyvanların xətirindən biz suvarılırıq göydən əsla. Aramızdakı bizlə əlaqəsi olmayan günahabatmən heyvanlar olmasaydı yağış əsla verilməzdı. Yağış verilməsə tonlarla, hektarlarla sahələrin ağbəti nə olar? Nə qədər su sən alıb göllər qurudu, nə edincəsən? Çaylar qurudu, nə edincəsən? Su anbarı qurudu, nə edincəsən? Nə qədər su gətirə bilərsən? Hardan? Hamsı birbaşa sonucular ora bağlıdır. Subhanəhu və təala. Nə deyir? Bir kişi Allah Nebi sallallahu aleyhi ve sellem'in zamanında, onun zamanında. İmam da kimdi rehber? Muhammeden Resulullah'ı sallallahu aleyhi ve sellem buyurdu ya Resulullah kıymetler kalktı. Emret ki kıymetleri indirsinler. Cevap Rabbaniyun ilahiyun nebevi. Buyur ki aleyhissalatü vesselam inna allaha huvel halikul qabidul basitul raziqul el musa'ir. sor buyurur Aleyhissalatun selam. Bu sözləri yada saxlayın. Ve innî la arjû an alqallah. Və mən təmənna elirəm ki, qiyamət günü Allahın yanına gələndə heç kimə zülm etmiş, zalım kimi gəlməyim. Bu gəlsin desin ki, ya Allah, sənin peyğəmbərin necə bizə əmr etdiyi, o bizim əlimizdə olmayan bir şeylər deməsin. Çatışdı söhbət. Allahu akbar. Və istinəmiyyə məhəddi ki, nəndə 1000 nəfərin zülmü haqqıman boynumda olmasın. Nə malında, nə də qanında. Alayhi ssalatu vesselam. Hadisin təxricinə oxuyuram, hətta əmin olasınız. Ravahu Abu Davud fi sunenih. Və Tirmizi fi sunenih. Və biniməc fi sunenih və İmam Əhməd ibn Həmmal fi musnədihi və çox yollarla bundan sonra yenə rivayət olunub, isnəduhu sahih. قولنا شيء إيردا رواية توند بدهن هذا هذا السديانة. يعني. شيء إيردا بوهادس تكرار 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 رواية توند. الله أكبر. فالله سبحانه هو الرزاق أي المتكفل بالرزق المتكفل بأرزاق العباد القائم على كل نفس بما يقيمها من قوتها. الله سبحانه وتعالى رزاق أزدوس. لا دمك رزاق O qullara ruzi verməyi təmir etməklə özünə bunu təşrif babından vacib etmişdir. Təşrif babından, təfəllül babından özünə vacib eləb ki, qulları yedisdirəcəm, ikiisdirəcəm, dolandıracağam. Bu təkəllüf. Allahu əkbər. Misal varma Quran-Kərimdə? Hud surəsi 6-cı ayət. وَمَا مِنْ دَابَّةٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللّٰهِ رِزْقُهَا Yer üzerinde hele bir canlı yoktur ki onun ruzusu Allah'a ait olmasın. Yani yer üzerindeki bütün canlıların ruzusu Allah Azze ve Celle buyurur ki bir başa bana bakar. Bana aittir. allah Ekber. Ve kâle teâlâ diğer ayet-i kerimede ve keeyyim min dâbbetin lâ tehmilu rizqaha Neşe canlılar var ki onlar öz ruzularını öz yanında taşımak güdretinde değiller. Onların da sizin de ruzunuzu çattıran odur. Allahu akbar. Heşeratlar var ki ruzusu ona çattırılır. Özü taşıyabilmez. Hayvanlardan da var, kuşlardan da var ruzusu ona çatdırılır. Özü daşıyabilmez. Özü gücünde değil. Allah-u Ekber. Demeli bunu eleyen söz verir ki sizin de onların da ruzusunu çatdırmak Allah'a aittir. Subhanahu Teala. el Kabut 60. ayet-i kerime. Diğer ayet-i kerime de. Wallahu yarzuqu men bi hisab. Şüphesiz ki Allah istediği kese hiçbir hesapsız ruzu vermeye kadirdir. Bu El-Bakara Suresinde 212. ayet olmakla beraber buna oxşar ayət Ali İmran Suresinde İmran ailəsinin nümayəndəsi Məryəm əleyhissəlamın hekəyəsində hatırladın. O zaman ki Zekeri əleyhissəlam onun yanına gedir. Hər dəfə yanına girəndə yayda qış, qışda yay meyvələri görür yanında. Enne leki haza Məryəm bunlar səna hardandır? Kâlet huve min Dedi o Allah tarafından verilir. Şüphesiz ki Allah istese istisna hallardı bu. İstediği kese istisna haldır. Hiçbir sebepsiz ruzu verebilir. Bu, bu Meryem'e gösterilen hususi bir mucizeydi. Kerame. Kışta yay meyveler olurdu onda. Hiç yanında bitmiyor. Zekeriya Aleyhisselam peygamber. Meryem bu ne demektir? Yayda da kış meyveler olurdu. Haradan da bu sende? Diyor ki buradadır her defa, her defa Kim getirir bilmiyoruz. Bir Allah bilir. Demeli Allah istese bunu da elebilir. Sadece olarak Allah Azze ve Celle adeten meseleni sebeplere bağlayıp. Ama isteyen de bu istisnanı edilir Subhanahu Teala. El-Bakara 212. ayetiydi bu. Wallahu yarzuqu men u bi ghayri hisab. Hemşinin Allah azze ve celle buyurur. İnne rabbeke ya besutu rizqa limen yeşâ ve ya Şüphesiz ki senin Rabbin ruzulunu, ruzusunu istediğine darlaştıra ve istediğine genişlendirir. Yani insan var ki onun ruzusunu darlaştırır. İptila sınağa çeker. Mihne. Hikmetler var orada. Saysan kurtarmaz. Ve istediğine de genişlendirir. Hâdâ. وقد ذكر سبحانه وتعالى عباده في مواضع عديده من القرآن الكريم انه هو وحده رازقهم المتكفل باقواتهم وارزاقهم وقد جاء التذكير بهذا في القرآن في مقامين مقام التفضل والامتحان امتنان ومقام الدعوه الى الطاعه والخير والاحسان. الله عز وجل سبحانه وتعالى Kur'an-ı Kerim'de çok yerde kullarına hatırlatmışdı ki ey geten onların ruzusu Allah azze ve celalın üzerinde tefaddül ve teşerrüf babında vacip edilmiştir. Allah onların ruzusunu boyunlarına götürmüştür Sübhanehu Teala. Yedizdirməyi, çizdirməyi, onları dolandırməyi. Ve Kur'an-ı Kerim'de bu məsələ 2 məqamda gəlib Dikkat edin. İki megamda. Birinci megam Mekam Ettefaddül vel imtinen Birinci megam Minnet ve tefaddül Mekamıdır. Minnet yani Allah Azze ve Celle bunu beyan edilir. Bunu men eledim. Bunu biz eledik. Bunu men eledim. Bunu biz eledik. İmtinen. Beyan. Arabinde buna minnet değiliz. Ve tefaddül və həmçinin təfəvvül babında izah edəcəm. İkinci məqam isə bu birinci məqamdır. Ad-da'wati ila taa'ati vəl-kheyr vəl-ihsan. İkinci məqam isə taətələrə təşviq edən, çağıran, xeyirə və ehsana dəvət edən məqamında gəlib. Misallarla aydın olacaq. Birincisinə misal imtinan, naiməti bəyan etmək və təfəvvülə misal Vallahu ceale lekum min enfusikum azvaca. Allah azze ve celle imtinan eder. Nimetini size beyan elir ki o Allah ki size sizin özünüzden hayat yoldaşları yarattı. Adem Havva. İnsan özünden de. Ve ceale min azvacikum banin ve hafade. Hemin zevcelerden sizin için evlatlar ve neveler yarattı. Allahu ekber. Ve rzaqakum min at-tayyibat ve sizi pak ruzularla süslendirdi. Təmin etdi. Bu hansı babdadır? Hamsı məqam məqamdır. İmtinan. Allahu Zə və Cəllanın niməti bəyan etməsi, təfəvvül etməsi babındadır. Ayetin davamı: "Əfə bil batil yu'minuna ve bi ni'matillah hum yekfurun." Yoxsa bundan sonra misal gördünüz? Onlar batile iman edir ve Allah'ın bu nimetini inkar mı edirler? Ve Allah'a karşı nankör olurlar. Ennahil 72. Nahl 70. ayet Hem için misallardan? Ve Allah ﷻ körbünü Adam ve onları fil bağladı. vel bahri ve birbirlerine bağladı. Allah ve onları ala bağladı. mimmen ﷻ onları Şüphesiz ki biz Adem evladını yarattık. Onu dənizlərdə də qurularda da gezdirdik. Yəni gəmilər yaratmaqla, ona öyrətməklə və s. elə xır. Və buyurur ki Allahu Zə vəcəl buyurur ki Allahu Zə vəcəl və razəqənahu minəttəyibət və biz ona paqit naimətlər uzlar verdik. Və fəzallnahum və onu əfsel. Təfəddül bəv geldi. Onu əfsel etdik bütün yaradılmışlardan. Ya Allah. Demek ki, insan hayvanlardan, kuşlardan, haşeratlardan, uçanlardan, sürünenlerden, suyun altında gelen bütün bu alemlerden en efselidir. Mahlukatın ağasıdır, seyididir. Burada Allah azze ve celle hansı megamda tefaddül fazileti beyan etmesi? Bir de ruzusunun imtina'nı. Ruzusunun beyan etmesi babında. Kur'an'da bak bu cür ruzik, ruzi geçir. Bu da Allah'ın ruzularındandır. Bunlar özleri de ruzlardır. Senin Muhteram, müşarraf, müfaddal olmağın da ruzularındandır. Dənizi və quruyu sənə təslim etməsi, gəmiləri öyrətməsi, səhraya sənə sahib çıxmağı təslim edəndə oduruzlarından da Sübhani təala. Bu İsra surəsinin 70-ci ayət-kəlməsidir. Diğer ayet kelimede Allahu ja lazi lekumul arda karara yer üzerine karar düzen eden. Ve sema binaa semanı da tavan olarak yükselden. Ve sawvarakum fa ahsana kum, size suret veren ve bunu en güzel şekilde biçimde eden ve size pak ruzlar veren odur. Zalikullahu rabbukum. odur sizin rabbiniz olan Allah. Fe tebarakallahu rabbil alamin. Allah alemlərin rəbbidir. Necə də xeyir xaftır. Ghafir 64. Demə bu Quranda hansı məqamdır? El imtinan və tefəzzül. Fəzilləti bildirən və Allahın nemətini bəyan edən məqamda gələn misallardır. Bunlar hamsuruzların övləllərindən idi. Sən düşünməyə Abdulla Ruzu yalnız budur ağzından gələn. Bunlar hamsuruzlardır. Tövbe de ruzudur. Salih emeller de ruzudur. Tesbihatın da ruzudur. Bu müeffak edilen şeylerin, hamısı ruzuların evlerindendir. Hatta faydalı elim ruzudur. Bildiniz bunu? Ruzu kapıları çok geniştir. Ruzu kelimesi çok geniş anlamdır. Çok büyük anlamdır. Bunlar hamısı Allah'ın ruzularındandır. واما امثله على الثاني في القران الكريم يكثر فيه تذكير الله عباده بذلك في مقام امرهم بالعباده وانواع الطاعه ومن ذلك قول تعالى في امره لهم بالتوحيد. كي شركه مثال الله. كنجي مثال نايدي مثلا يخرج بخاخ الله عز وجل تشفيك اتمسي خير لري وإحسان أمر امري اتمسي بابن دو لا روز الله لا روز الله لا روز الله Sənin duanın müstəcəb olmağın ruzudur. Sənin günə müəmin olmağın Allahın ruzusudur. Bilirsən məxsus ruzulardır bunlar. Hər kəsə verilmir. Sənin təvhid ehli, sünnə ehli olmağın ruzudur. Yaxşı oruzdan nəsə alınanda adam xavarici olur. Oruzdan nəsə götürülürdü. İslamda da amma xavariciydi. Oruzdan nəsə götürülüb, özdə böyük payı götürülüb. Dallin azğın Ruzudan böyük pay götürülüb və şübhəsiz ki layiqidir ona çünki günahları vardır. Başqa bir misal. As sufəl quburi, qəbirlərə tapılan, qəbirlər vasitəsilə yuxarlara Quran hey, sənlə həziddir. Ruzudan böyük pay götürülüb tövhid. Çox böyük pay götürülüb la havlə və la kuvvətə billah. Amma belə günahlara görə ruzular yavaş-yavaş azalır. İstighfar, as sidqu ma Allah, Allahla xalis olmaq, sadiq olmaq, tövbə etmək, səmim olmaq Ruzu qapılar açar. Və ruzu qapılar göydə, samada çoxdur. E İmam Əhmədin hüsnədinə səhv eləməmişəmisə, bir hədisdə və bir qul günahına görə oruzunu kəsilər. Onu bilsin ki, başının tökülür. Yemə-içməy, paltar, amma əsas ruzusu kəsilib xəbər yoxdur. Tövbə mütləqdir. Günahı tərk edə bilmir. Kəsilməsə, necə kəsilib? Nesil? O ruzlardandır. كي نجي بصلنا يدي هانس روز الارض طاء الترخي بإحسان تشبيك اذان روز الارض حقنا القران بصل الله عليه قول الله تعالى يا ايها الناس اعبدوا ربكم الذي خلقكم والذين من قبلكم لعلكم تتقون الذي جعل لكم الارض فراشا والسماء بناء وانزل من السماء ماء فاخرج به من الثمرة رزقا لكم فلا تجعلوا لله اندادا وانتم تعلمون اي انسان ضار Rabbiniz olan Allah'a ibadet eləyin. O Allah ki sizi və sizdən öncekiləri yarattı. Beləcə qorxasınız deyə ona ibadət eləyin. O Allah ki yer üzərini sizin üçün döşəmə olaraq, semanı da tavan olaraq qaldırdı. Semadan sizə bol-bol yağmurlar endirməklə yer üzərindən pağ ruzular çıxartdı və sizi ruzlandırdı. Ve sonra burada hemen kayda gelir. Fela tecalu eleyse Allah'a ortak şerik koşmayın. Bu şeyleri bilenden sonra. Ve entum ta'lemun. Mede ta Neyi bilirsiniz? Bu şeyleri bildiğin hardan gelir? Kim tarafından? Bunu bilenden sonra nece Allah'a şerik koşabilirsin? Bunlar ham rozulardır. Allah'u Ekber. 21-22. Ve kavlu ta'ala fe iptal şirk. Hemçinin misallardan şirkin batil olmasını tespit eden mesele. Allahu lezi halakakum. O Allah ki sizi o yarattı. Sonra size rûzu verdi. Sonra sizi öldürecek. Sonra sizi diriltecek. Gösterin Allah'a şerik koştuklarınızdan hansı biri bu bir şey, bunlardan bir şeye malikti. Hansı biri bunlardan bir şeye maliktir. Subhanehu ve teala amma Şüphesiz ki münezzeh ve paştır Allah. Ona şerik koşulanlardan. Ayetin orijinalı. الله الذي خلقكم ثم رزقكم ثم يميتكم ثم يحييكم هل من شركائكم من يفعل من ذلك من شيء سبحانه سبحانه وتعالى عما يشركون الروم سورة سي. الروم سورة قرخ نجاعد كلمة القول تعالى يا أيها الناس اذكروا نعمة الله عليكم هل من خالق غير الله يرزقكم من السماء والأرض La ilahe illa huve fe Ey insanlar! Eleyse Allah'ın sizin üzerinize olan nimetini bir hatırlayın. Allah'tan başka size ruzu veren Halik var mı? Göyden ya da yerden. La ilahe illa hu. Ondan başka hak, mabud ilah asla yoktur. Siz ne şekilde üz döndürürsünüz? Ya Sofiyye, ve kuburiyye ve Bu ayetler size ait ayet değil. Subhanallah. Hüccetü ve bu burhan. Allahu akbar. Allahu akbar. Ona göre Kur'an teemmül edilmeden, tedebbür edilmeden okuyarsa insan elehin olur. Neyin ki sahabı getirmeli? Korkuluk ki günaha batır. Hesabı da ağırdır. Şeyx ibn Baz rəhiməllahu buyurur ki, Qurani təcvidlə nazil olması səbəbi, gözəl tərtil edilməsi səbəbi, təcvidin ona yani Qurana adiətə edilməsinin səbəbi əslə diqqəti yığıb təəmmülü və tədəbbürü təmin etməkdən ötrə idi. Çünki insan bir şey gözəl şəkildə səsləndiyini eşidəndə daha diqqətli onu dinləyir. Ona görə Quran təcvidlə gəlmişdi, tərtillə. Ya ayyuhal muzammil kumil leil ila kadila illa Kulağı da hoştu. Fasileler de var. Düşünmeyi, teemmül, tedebbür için kifayet eder orada şanslar çok da. Tecvid aslında buna göre edilmişti Kur'an'da nazil olmasının sebebi. Teemül, tedebbür. Siz fikir veriniz belki adetleri suretle okuyordum. Hatta Araplar onun manasını tutabilmeyebilirdi. Düz değil mi? Ama teemmül, tedbir için mes tecvid geldi. Ve insanlar ayeti okuyor ve ondan yan geçerler. Fennetu fakun. Siz ne de yüz döndürürsünüz. Sadaka Sübhanehu Teala hak söyledi. Fâtır 3. ayet kelime. Ve kavl-u Taala fi emr bil infak fi sebebihi. Hemçinin misallardan Onun yolunda xərcləməyin misalı Quran Kərimdə. Ya yuhennəsu enfiqu mimma razaqnakum min qabla an yati yawmun la bay'a fihi wala hullati wala shafa'a wal kafirun humu zallimun ey insanlar. Allah yolunda xərcləyin. Alışverişin, dostluğun fayda vermədiyi və ve olmadığı bir gün gəlməmişdən öncə şübhəsiz ki kafirlər özlərinə zülm etmişlər sayılır. Əl-Baqara 250 dördüncü ayet kerime. Hem için kavlu teala şükre teşvik eden misalı Kur'an kerimde. Ya eyyühellezine amenu kulu min tayyibati ma razaqanakum ve şükuru. Lillahi in kuntum iyya ta'budun. Ey insanlar! Allah'ın size verdiği pak ruzulardan yiyiniz ve Allah'a şükür ediniz. əgər siz doğrudan da ona ibadat edirsinizsə. Biz nə dedik? Elhamdullah, bismillah, elhamdullah. Yeyəndə, içəndə, keyinəndə və s. Həmçinin misallardan ruzu, qıtlığı, kəsilməsi, darlığı qorxusundan övladları öldürməyə qədəhən edən misalı Quran-Kərimdə. Və la taqtulū aulādakum xəşəte imlāqin, <Sessizlik> nahnun narzuquhum və iyyākum. Qıtlıq, kasadlıq Aclıq, yoksulluq, qorxusundan uşaqlarınızı öldürməyin. Onların da sizin də ruzunuzu biz veririk. Abortçı qalıb neyinə mərdöncü uşağə? 5-ci, hardan biləsən bəkim sənə baxan 6-cı uşaq olacaq. Hardan biləsən bütün nəsile baxan bəkim 9-cu uşağın olacaq. Sən kimsən? O təyinidir, ruzladır. Və vallahi mən ailə tanıram. 41-45-in ailəsi həyat yoldaşına O dəhşətli dünya müharibəsində itirir. 10 yetimlə qadın tək qalır, 9-cu övladı. Qadının 9-cu övladı milyoner olur və bütün uşaqlarını qanadın altına alır. Məs 9-cu övladı. Dəzəldisiz 60-cı mədə. Nə belə illər çoxdur. Ya 3-cü, 4-cü, dörüncün... abort oyuncaq olub. Şansım azdır deyə qız gələndə öldürürlər. Zülm. Heçmiş abort deməkdir. Ana bətində uşağı diri diri doğramaq deməkdir. Nəfəsi döyənəndən sonra hissiyatları veriləndən sonra diri diri doğramaq deməkdir. Öldürməyin deyir Sübhaniyu Teala. Fə vallahi çox gerbi bir zamana biz gəldik ata. Zaman həmin zamandır. Günahlar ancaq fikir verin. Yendə insan öldürmək adilləşib, rəsmiləşib. Gedirsən pulu versən öldürsən. Bə bu insan də elbəsidir. Qiyamət günü soruşulacaq şeydən də biri. Bi zembin O kız uşağları hansı günahına göre öldürüldü? Allahu Ekber. Subhanu ve Teala ne diyor? Öldürmeyin. Onların da sizin de ruzunuzu biz verdik. İsra suresi 31. ayet-i Misallardan da, ruzu misallarından da biri, tegvanın ruzuyla alakası olması misalı. Ve يَتَّقِ yettekillahi yec'al lehu mahraca. Kim Allah'tan korkarsa ona Allah bir çıkış yolu aşar. Ve yerzuquhu min haythu Ve hiç ağılına gelmeyen, düşünmediği yerden ona ruzu verer. Allahu ekber. Talak suresi 2. 3. ayet tekerme. Hem şimdi kavli imani ve'l salih. İman, sevap ve salih emellerin ruzu misali kuran فالذين آمنوا وعملوا الصالحات لهم مغفرة ورزق كريم إيمان إدب صالح işler görenlere الله مغفرة الحج 50, 50. وقول تعالى في ذم من قال عليه بلا علم في باب الحلال والحرام همشين إلى اختيار Elimsiz olarak Allah'ın adından danışmaq və ona iftira və böhtan yağmaq üçün gələn misallar. Ruzunla əlaqəsi var. Nə dediləzə və gələr. Kul men harrama zinata Allahillati axrej liibadihi vattiibati minirizq. De, söylə. Allahın bəndələri üçün yer üzərində çıxartdığı, verdiyi halal zinətləri, ruzuları kim qadağan etmişdi? Bazı insanlar sağa sola haram edilir. Haram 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 haram. Hiçbir hüccetsiz, burhansız, ne Kur'an ne sünnette delil yoktur. Elimsiz bunu elleyen bir başı Allah'ın adına danışır ve ona iftara yakar. Bir nasıl Kur'an? Kur'an da böyle geçirir. Yeftaruna alallahi'l <laughs> kezip. Hem için bu misallardan Kul arayetum ma anzala Allahu lekum mir rizqin fe minhu haraman ve halala. Qul əllah əzinə ləkum əm əlallahi teftərûn deki yoxsa siz allaha iftira məyxırsınız. Söylə. Sizə oruzu verən əslində kimdir? O oruzlardan ki siz bəzilərini haram, bəzilərini halal edirsiniz. De ki Allah mı sizə izin verdi bunu etməyə? Yəni söhbət elimsizlərdən gedir, savatsızlardan. Əhli olmayan insanlardan. Yoxsa siz Allaha iftira məyxırsınız? ona görə bir nəfər qardaşsən gəlib bir elmi tələbəsinə. Diri şeyx bilirəm ki, haramdanca yenə zəng elədim dəqiqləşdirməkdən ötürü və sonra sual verir. Həm sual verir, həm cavab verir. Subhanallah, tərbiyə yox, ədəb yox. Burda o bu hadisə. Həmin telefonun dinləyəndən sonra deyir ki, aslı haqq Allah. Nəyinki haram, halaldır, özünəy var halaldır. Diri ola bilməz. 1, 2, 3 dəlillər sayır ona. Quran, sünnədən və alimlərin sözləri. Adam o qədər sevindik ki. Çünki qabağa düşdü də. İndi başlayır şey eləməyə. Üzürxahlıq gətirib ona xeyrdə olmaya. Allahın adından nəyə gəldiyə danışır. Haramı halal, halalı haram. Adi şeydir. Yəni çilingərə getmək lazım olanda ən yaxşısına gedir. Stomatoloq ən yaxşısına. Amma Allah hüdudlarında özləri fetva verirlər sağa sola. Haram mı, halal, halalı da haram deyirlər. Allah deyir ki, bunu elimsiz edənlər mənə birbaşa iftira axır. Mənim adımla danışır. Şirkdən sonra ən böyük günahlardandır. Be nasıl Quran? Quranda keçə bilər. Yunus surəsi 59-cu ayət kəlməni dinlədik. Həmçinin misallardan halal ruzunu, halal ruzunu qazanmağın yollarını və bunu tələb etməyin misalı. Fəmşufi mənəki biha və kulu mir rizqihi və ilayhin nusbur ki siz onun yanına həşr olunacaqsınız qiyamət günü. Yer üzərində gəzin, dolaşın və pak ruzulardan yeyin buyurur Subhanahu taala. El-Mülk surəsi 15-ci ayət kəlməni Və bu misalda ayətür-Qurani-Kərimdə müəllif deyir ki, nə çoxdur. Soru geldi Mühəmmədxiylə. Və şeyxin öz üslubudur. Sonuc olaraq yəndə 2 qismə bölünür. Ruzlar ümumən 2 qismə bölünür. Neçə qismə? 2 qismə bölünür. Allahın qullarına olan ruzlar 2 qismə bölünür. Ümumi və xüsusi. Belə də söhbətə gəldi. Rizkun ammin yeşmelül barra vel facire vel mu'mine vel kafire vel evvelin vel Birinci sınıf misal. Ümumi ruzu. Bu ruzu çatacak. Narahat ol bak. Kafire de, zındıga da, Allah'ın düşmanına da, şeytana da, iblise de, kafir cinlere de, facire de, salihe de, mu'mine de, muhsine de, abide de, zahide de, alime de, hami eynidir. Bu ne diller? Rizkul abdain. bədənlərə verilən ruzlar. Bu hamı üçün eynidir. Çatacaq, narahat olma. Madam ki səni yaratıb Sübhana Taala əzəmətindəndir, paklığındandır, kamilliyindəndir, gözəlliyindəndir ki, sən ruzunu da yaratıb. Kim olursan ol. Və onun kamil sifətindəndir özünə vacib eləb onu təmir eləməyi. Bu birinci hansıdır? Rizqul am. Hamməyə şamil olan bədənlərin ruzsu. İndi müellif ne deyir? Ve dediğini Kur'an'dan istibat edir. Bir zengin kafiri, dünyada her bir şey açılmış ona olan bir kafiri görende asla düşünme ki Allah ondan razı ve onu sevir demektir. Asla. Çünkü sünende gelen seyh hadiste Allah bu dünyanı sevdiği ve sevmediği kese verir. Allah katında değeri yoktu dünyanın. Kıymeti yoktu. Digər əcsədə qiyməti olsaydı ağcaqanadın qanadı gedəriş olması. Kafir bir qurtum su içə bilməzd. Heç qiyməti yox ona görə istədiyinə verisəm, sevdiyinə də verisəm, Ədinə də verisəm utanara. Ve Alazovaqela ve onları misalə gətirir kitabında kimləri? Öz düşmənlərini. Nankor kafir bəndələri. Deyir ki, Alazovaqela. Və qalu nahnu aktaru amwala u və uladun və ma nahnu bi mu'azzabin dedilər. Kimlər? kafirlər Bizim mallarımız, uşaqlarımız, övladlarımız var. Dövlətimiz görnə çoxdur. Bize bundan sonra heç əzab verirlərmi? Sanki bunu misal gətirdilər də. Allahu Teala onları rədd etdi. Kul inna rabbiy yabsutu'r rizqa limen yasha ve yaqdir velakinne akthara nasi la ya'lamun. Əslində insanların çoxusu bilmir ki, ruzunu genişləndirən də daralştıran da odur. İstediği kese. Sonra görüne misal getirir. وَمَا أَمْوَالِكُمْ وَلَا أَوْلَادِكُمْ بِاللَّةِ تُقَرِّبُكُمْ عِنْدَ نَازُلْ فَإِلَّا مَنْ آمَنَ وَعَمِلَ صَالِحًا فَأُولَٰئِكَ لَهُمْ جَزَاءُ الضِعْفِ بِمَا عَمِلُوا وَهُمْ فِي الْغُرُوفَاتِ آمِنُونَ Ne sizin mallarınız, kıyamet günü, ne evlarlarınız size fayda vermeyecektir ve sizi oddan kurtarabilmeyecektir. Yalnız iman edip Salih işler görenlere fayda verecektir. Üstelik onları otağlar gözdür, odalar gözdür cennette. Bundan da hayırlı ruzlar. Ve onlar orada emin amanlık içinde olacaklar. Seba 35 37. ayet kimi? Allahu ekber. Fikir verdiniz? Demek aldanma. Ulema buradan bize de misal getirir. Ya Abdullah, günahın çoğaldırsan, Taatleri azaldırsan, ruzu da başından tökülür. Sevinme. Hatta sana bu Allah'ın rızası ve sevme alameti değil. İstidrajdır. Seni bela gözlüyor. Kendime gel. İstidrac. İstidrac ne demekti? Edduruc, eddarac. Pilekanlardır. Yavaş yavaş aşağı gelsin. Haberin yoktu. Bir de göreceksin ki ta çukurun içine düştün. Ahire kimi. Ve artık gece olacak. Ulema ne diyor? Günahların tehlikeli olmasını gösterir. Yani hatta müminin başına gelir. Mümin taatları atır. Günde namazları bırakır. Gizlince içir. Zinaya artık kavuşup. Tamam mı? Ve ruzu da artır bunun için. Artır. Ruzun artması eyni misal. Orada kamil taatten çıkan kafir bende. Burada da cüz'i taatten çıkan fasik bende. Ümumi misal ahatelir ikisinde misal olarak. Sənə Allahın razılığı və sevməsi əlaməti deyil oruzunun tökülməsi. Qorx ki, sən də başına o gələcəyə. İstidrac. Allahum musta'in səlla və səlamə. Allahum Allah musturna. Bizidik ya Rabbil aləmin. Bu buyur buyurur ki, müsnif rəhimlə Allah. Allah təala buyurur, ayət gətirir. Ayhsabun enneme ve banin. Kafirler yoksa bile mi cuman eder ki biz onların evlatlarının ve malının sayını artırmakla nusayiru alehum fil hayrat biz onlar için hayre telesirik. Bella yeshurun heyir <laughs> Onlar aslında derk baş verir. Allah demek ki orada bir mekide makr istidrac var Allah korusun. Misallardan Kullen middu haulai ve haulai min atay rabbik. Kafirler yanında da artır caniler ve günahkarlar. Burada da salihler, müminler, abidler. Bunların da ruhsunu, bunların da ruhsunu biz vaktinde çattıracağız. Buna da veririz, buna da veririz. Bunların da ruhsunu bize artırırız, bunların da ruhsunu artırırız. Fikir ver, ne diyeceğiz? Ve ma kana ata'u rabbike mahzura. Niye göre ya Rabb? Dir çünkü benim bəxş etməyimə qadağa yoxdur. Qadəğə eləməmişəm özümə. Verirəm. Sağa su, sağa su. Hər kəsə. Kufar, el-fəcrə və səlihəin əl-möminin. Çünki mənim əta etmək sifətim var. Qadəğə eləməmişəm özümə. Verirəm payıdan. Soru görənə deyir. Ondur. Keyfə faddalna ba'dəm ala ba'd. Sən bir bax. Biz bulları onlarda necə əslında əfsələ etmişik, üstün eləmişik. Nənə yarap ضيلا. Çünkü ahirettir. Hakiki dönüş yeri. Orada bilinecek dereceleri, sahipleri ve en efsel daha olan bilinecek orada. Ama böyle dünyada onu hissedemirsen. Bunlar gibi dünyada yoksul mümin de olabilir, yoksul kafir de olabilir. Milyarder mümin de olabilir, milyarder kafir de olabilir. Ama ahirette bilinecek. Hakiki rüzgârı kim çatıp, حق روزيا وليس كثرة العطاء في الدنيا دليلا على كرامة العبد عند الله كما أن قلة ليس دليلا على هوانه عنده سبحانه وتعالى دمال بير بنديا بول بول روزن ورمسي ona dünyada ikramiye misalı değil aslında. Həmçinin ondan ruzunun daralması və azadılması ona qarşı Allah tərəfindən ihanət deyil. Misal var mə Quran-Kərimdə. Fa ammal insan iza mabatalahu rabbuhu fa akramahu wa na'amahu fayequlu rabbi akraman. Fəcər surəsinə baxın. Xeyr, amma insan əgər biz onu əgər sınağa çəkmək istəyəriksə, deyər və ona bol ruzu verərsə, deyər rabbi mənə ikram elədi. و اما اذا مبتلاه فقدر عليه رزقه فيقول ربي اهانا birden biz onu tersine sınağa çəkmək istəsək ruzusunu daraldarıq onu yoxsul edərək deyəcək ki Allah mənə ihanət elədi məni alçatdı kalla Allah rədd verir deyir xeyr səhv düşünürsüz əlaqəsi yoxdur nə bilincinə ikram sayılmır nə götürüləndən də ihanət sayılmır kalla xeyr el-fecr surəsi 15 10 يتنجى التركمه أي ليس كل من نعمته في الدنيا فهو كريم علي ولا كل من قدرت عليه رزقه فهو مهان لدي وإنما الغنى والفقر والسعة والضيق ابتلاء من الله وامتحان ليعلم الشاكر من الكافر والصابر من, الجا من الجازع يقول ندير ما أنا سأدرك تفسير ده. Hər ruzu başımdan tökdüyüm kəs o demək deyil ki, mən ondan razıyam, onu sevirəm və ona ikram etdim. Xeyr. Əksidir əks. Hər ruzu daraltdığım kəs də o deməkdir ki, mən onu alçatdım, mən ondan narazıyam və ona gəzəbimi düşdürdüm o məna da gəlmiş. Soruğunu nə buyurursan? Təfsirində. Əslində biləsiz ki, zənginlikdə, yoxsulluqda, ruzu genişlikdə darlığı da sadece olarak bir sınaktır, bir imtihandır, bir iptiladır. Niye göre ya Rab? لِيَعْلَمَ الشَّاكِرَ مِنَ Şükür edenle isyan edeni, şükür edenle küfran edeni, şükür edenle nankörü seçmekten ötürü. Teşekkür edenle isyan etmeyi edeni görmekten ötürüdür. Asla budur bu meksed yani. Allahu akbar. Tesevvürle Yoksul mömin ibadeti arttık arttıkça yoksulluğu da artırır. Şükrü de bir o kadar artırır. Bu keşti imtihandan. Ayala keşti. Varlı mömin günahlar arttıkça ruslu da artırır. İmtihana keşmedi bu. Hâki ruzunu iter. Hâki ruzunu Her Hâki ruzu kıyamet gibi bilinecek. Ebedi el-Baki. Aydın da asıl buydu. Ve ne misal çek. Yaşı keçirik ikinci gizme. Birinci gizm neydi? Rizgun am. Bedenler rüzsu. Kafiri de mümine de şamildi. Hamiye çadı. İkinci nedi? Rizgun has, Allah'ın hususi rüzsusu. Dikkatle bak ya mümin. Ya Abdullah. Rizgun has, ikinci kısım. Ve huve rizkul kulub. Gelplerin rüzsusudur. ve təqziyatıha bil ilmi və iman və rızqı halal. O qəlblər ki ilmlə gizalanar, faydalı ilmlə gizalanar, faydalı ilmindən həzzalar. Yəni bıkmaz, doymaz, yorulmaz, bezməz. İl məclislərini axtarar gedər dinliyər, oturar. Dərs çox oldu, mən qulaq asa bilmərəm bu dərsi deməz. Axıra kim qulaq asarsa də doymaz və deyər ki Allah razı olsun, biraz da çox şərh eləyərdin. Bu bu insanlar ruzi verilib. gel burası verir buna. Çünkü değil mi elif? Rizkul kulub ve tağziyetuha bil ilm. Faydalı ilimle onun gizlenmesi. Bil iman, imanla. Hem şimdi ve rizkul halalellezi yu'inu ala salahiddin. Ve ona verilen halal. O ruzu azdı. Tertemizdi, halaldı. Adam olacak bu. Evlatlar da adam olacak. Nesli de mübarek olacak. Azdır ruzusu. Fehle babadı tertemiz ruzudur. Tertemiz, halal. Allah o aileni koruyacak, mübarek edecek. O aileden alimler de çıkacak, hekimler de çıkacak, mühendisler de çıkacak. Büyük ve temiz insanlar çıkacak. Halal. Ve misal, esas mesele gelir ve o halal ruzu sebep olacak ki sen salih kalacaksın. Ve salih olacaksın. Ve salih işlere müvfek olacaksın. Ve salih kim öleceksin. Halal ruzun alakası var. Bu hususi ruzudur. Hatta bu meselede. Halal. الذي يعين على صلاح الدين onun dində salih olmasına kömək edən ruzudur. Ve haza xassun bil mu'minine ala maratibi minhu. Bi hasbi ma taqtiduhu hikmetihi ve rahmetihi. Bilasan ki bu ruzu möminlərə xastır. Ve hər kəsə nisbi olaraq buna verilir. Onun müdirliyi və hikməti ilə, rəhməti ilə əlaqədar olaraq ve tamamlanır onun kerametili sübhane ve teala onların üzerine minhu alehim bi idhalihim yomul kıyameti ve tamamlanır neyle kıyamet günü onların cennete ulaşmasıyla dahil olmasıyla cehennemden tamamen kurtulmasıyla bu nimetle tamamlanır bu ruza gelir oruzya birləşir Ve men yu'min billahi ve kim Allah'a iman edip salih işleri görerse Allah onları ağaçları altından çaylar akan cennetlere dahil eder ebedi olarak ora onların mesken yeri olar. Kad ahsana Allahu lehu rizqa eşahid. Kad ahsana Allahu lehu rizqa Allah ze ve celle bunu ruzunun tamam noktası cennetin içinde oturmağı ruzalandırdı. الله أكبر الطلاق ومن جاءت آيات دي ديقر آيات هذا ذكر وإن للمتقين لحسن مآب جنات عادن عدن مفتحة لهم الأبواب متكين فيها يدعون فيها بفاكهة كثيرة وشراب وعندهم قاصرات طرف أتراب هذا ما توعدون اليوم الحساب إن هذا لرزقنا ما له من نفات أه تقريبي تفسير ما نصم Sat surəsi 53 54-cü ayət ayət-kəlimələrdə Allah zəvcə bur ki bəli bax bu bizim oruzumuzdur. Müttəqilər üçün hazırlamış. Nədir bu oruzlar? Adın cənnətlərinin qapılarının tay bay tay onlara açılması. Ya Allah! Müttəqilərdir orada bol bol meyvələr yeyər. Və pak şarablardan içər. Hem onların yanında ala gözlü hurul vardır. Bu onlar için kıyamet günü hazırlanmış bir şeydir. Ve şahid in hada la rizquna. Hakikaten bu bizim ruzumuzdur. Ma lahu Ele bir ruzu ki orada tükenmir. Allahu ekber. Allah azze ve celle bunu ruzalandırdı. Sad suresinin 53 54-cü ayətləri. Vəqəd həzərə subhanəhu ibadəhü min inşigali birizqə dunyəl fani an rizqil axirətil baqi. Və sonuc olaraq çox mühüm bir məqama müəllif toxunur. Allahu zə vəcəllə mömin salih qulların dünya səbəbi ilə dünyaya başının qarışmağının səbəbi ilə ahiret ruzusuna rüzusu, yayınmağının kabağını alır ve tövsiye edir. Tembih edir. Bakın. Allah Azze ve Celle buyurur. Mâ dekum yanfet. Sizde olanlar tükenendir. Bizde olanlarsa daim ve baki olandır. aldanma. Ye, iç, giyin, gez, dolan, elhamdülillah. Ahireti toplamakla, itirmekle yok. Allah verip varlı ol, zengin ol. Ama ahireti bir o kadar da artırsın. Əksəksür. Tamam. Əsas oradı. La tənşəğil, yəni məşğul əlmə üzvü. Axireti xarab eləmə. Ma'indekum yənfet. Sizdə olanlar qutaracaq. Kim götürdü özünə qəbr sandığına? Heç biri. Və ma'indəllahi baq. Və Allahın yanında olan baki olan odur. O qalıcıdır o ruhlar. Onlara, yəni, əhəmiyyət göstər. Həmçinin Subhanühü teala buyurur ki, Bel tu'thirûne el hayâted dünyâ vel âkhiretu hayrûm abqâ. Aslında siz dünya hayatına çok önem verirsiniz. Ve ben bu minberden diyelim ki Sadak fe celle fi ula Hak söyledin ya Rabbim. Vallahi bizi dergi vesfetin. Vallahi dergi vesfetin. subhanahu teala. ta'ala. Bel tu'thirûne el hayâted dünyâ. Aslında siz dünya hayatına çok önem verirsiniz. Hatta müminler, hatta salihler. Çox nadir adam adam tanıyarsan ki dünyanı gəlibindən çıxardıb çox nadirdir. Yəni əfsuslar olsun belə də gördük. Zahid abid zahirdə amma gözü insanların cibində belində. Zahid sayılmır. Dünya tam ortasındadır burada. Zahid sayılmır. Abid gecə təhəccüd namazları, nafil orucdan birini buraxmır. Amma dünya burdadır. Zahid sayılmaz. Zahid deyil. Zahid nədir? Dünyanı burdan çıxardır. Yəni yaxşı, misal ola bilər ki, bir insan varlıdır və zahiddir. Bəli. Süleyman Əleyhissalam sultan, padişah idi. Dünyadan onun gəldiyinə nə səvar idi? Mə? Heç nə. Heç nə. Deməli, varlı olmaq zahidliyə mane deyil. Bunun da misalları Quran-Sünnədə təsbit olunub. Məsələ də çoxdan elmi araşdırmaqlarla öz yerini tapıb. ehl üstünde de. Bir insan milyarder ola ola zahid olabilir. Eksi de eksi. Bir insan yoksul abid ola ola zahid olmayabilir. E, yoksun hiç ne yoktu. Ama dünya onun gelbinin ortasındaydı Tam ortasındaydı Gözü hey insanların cibinin elinde. Bir insan da varlıydı. Abdullah ibn Mubarak. El alim, el celil, el imam, el selef. Tacir idi. Çok varlıydı. Onun mallı tacirler karvanla sağa sola ipek yolundan daşıırdılar. Kiçəklə qızıl gətirib təhfil verirdilər, qazanc. O dinardan 110 gelbində idi. Günlərin bir gün dərsin ortasında bir nəfər fəryad edərək, "Niyə imam! La havle ve la kuvvete illa billah. Sənin malın battı, gəmi, gəmi battı." dedi. "Elhamdülillah, harda qaldı? Hansə hadis oxuyurduq oso?" Gelbində deyir. Nə cisnə ambulans gələrdi bu xəbəri sizə çatsaydı. Sıraya düzərlərdi, ha? İnfarkt. Hə? Ha? Ürəyin xəstəsi zəət, keçindi, yazdı, axı, ha? Çünki gəlbin içindədir. Gəlb də ödə bilmir, daşıya bilmir, qaldıra bilmir onu. Bir müddətdən sonra başqa birim şagirt gəlir. Abdullah ibn Mubarak edir ki, "Ey imam, gözün aydın olsun." Nə olub? Başqasının gəlmisidir, sənin malların yerindədir. Elhamdullah. Hansı istədik oxu. Eyni dönüş. Fərq eləmir. Milyoner idi axı. Bu sələf imamı milyoner idi. Çox zadegen zəngin ailənin varisi idi. O halal ruzunu da vermişdi sadiq kişilərə, tacirlərə. Onun bütün ticarət boyu bütün dünyada o malı gəzirdi. Çox varlı idi. Hədis imamı, zahid, abid, imam və faqih. İmam, imam, hər imam Vallahi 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 dünya onun gəlbini otura bilməmişdi. Həqiqə əmil. Allahdan istəyirik bizi də o mərtəbəyə çatdırsın. Yoxsa hələk olduq. Yoxsa danışdığımız ələyimizə işdir əslində. Ax vallahi çox çətindi. Vallahi çox çətindi. Bə zahid budur. Ən bariz misalı buran kəndə Süleyman əleyhissalam. Sultan. Dünyanın sultanı idi. Tarix bunu gizlədir. Bütün dünyanı fəth edən sultanlardan sayılır. Bütün dünyanı Zülqarnayn eşittis Abdülsalih İbrahim Aleyhisselam'ın ümmətindən idi. Təvhid ehli idi. Sultan, padişah, general, döyüşçü. Təvhidi bütün dünyaya gezdirmişdi. Məşriqə və mağribə. Dünya onun gəlbəyinə girməmişdi. O qədər Allah qatında böyük məqam idi ki, hətta ihtilaf elmir. Peyğəmbərdir, peyğəmbər deyil. Məşhur görüş odur ki peyğəmbər deyil. Amma Allah onun şanına bizim Qur'anımızda, ən əkram kitabında misallar çəkir. Təsəvvür edin necə məqam açdı insanın Allahu Akbar. O boyda səltanətlə dünya onun gəlbinə girə bilməyib. Bu nə qəlbdir bu? Necə bir ruhuzdur? Allahu Akbar. Qutarım, səbirli olun. Axı razıtdı. Alazevcəli buyurur. والعاقل الإسلام والعاقل لا يشكله رزق لا يشخله رزق الدنيا وإن كثر عن الغاية التي خلق لأجلها وأوجد لتحقيقها وهي عبادة الله وإخلاص الدين له كما قال تعالى حقيقي أجل صاحبني فاني دنيا مر آخرت Neye göre o yaratılmıştı? O gayeden yayındır mı? Ne evet. ibadet illah. için. Aslında bunun, buna göre insan yaratılmıştı. Bura ne için gelmiştin? İtirdiğin cennete kayıtmak için. Bura ceza dünyası. Vaktin kutaranda kayıtmalısın. Azadlığa çıkmalısın. El cennet Soroktu. Herkesin soroku var. Ona eceller deyilir. Aldanma. Egil sahibi odur. Allah Azze ve misal çekiyor Kur'an-ı وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنسَ إِلَّا لِيَعْبُدُونِ مَا أُرِيدُ مِنْهُمْ مِّن وَمَا أُرِيدُ أَن يُطْعِمُونِ إِنَّ اللَّهَ هُوَ الرَّزَّاقُ ذُو الْقُوَّةِ الْمَتِينُ Şüphesiz ki cinleri ve insanları yalnız bana ibadet etsinler diye yarattım. Ben onlardan ruzu istemem, ne de onların beni yedirmelerini istemem ve ihtiyacım yoktur. Şüphesiz ki Allah ruzu veren, güvvet ve metin olandır. Cenneti fe'ala sübhanallah. 56-dan 57-ci cildə kimi. Kəlmə kimi. Bəli, yəcəlu zəlik səbəbən li nəyili rızəlləllahi və buluğ cənnətən nəyim. Əksinə, varlısan həmin varlı dövləti Allahın rızasını qazanmaq üçün və cənnətə çatmaq üçün təslim elə. Həmin var var dövləti buna musaxhərlə. Misal gələn kənddə جنات عدن التي وعد الرحمن عباده بالغيب انه كان وعده ماتيا لا يسمعون فيها لغوا ولا الا سلاما لا يسمعون فيها لغوا الا سلاما ولهم رِزْقٌ فيها بكره وعشيا تلك الجنه التي نورث من عبادنا من كان تقيا بيقول سبحانه وتعالى مريم 61 و 63 ayet kelime kimi adin cennetleri rahmanın onlara verdiği vaddir kime Rahmannan hiç kimin görmediği xəlvət və tənha yerlərdə qorxan qullar üçün. Yəni Allah. Subhanallah. İnnehu kana va'duhu matiya. Şübhəsiz ki, onun vədi pozulmazdır. Şərtə şərt. La yasma'una fiha lağvun illa salama. Onlar orada bir-birinə yalnız salam, salam eşidərlər. Ve lehum rizqun fiha bukratan ve ashiyya. Ve onların ruhu orada gece ve gündüz, seher ve akşam. Yani her, her defa. Tilkel cennetu lleti nurisu min ibadina men kana taqiyya. Bu cennettir. Biz onu ona varis ederik. Hansı kullarımızı? O kullarımızı ki kana taqiyya. Allah'tan korkardı. Allahdan qorxan mömin qullarımızı o cənnətlərə varis edərik. Məryəm 61 63-cü ayətləri kimi. Və sonra müəllif bu mövzunu burda tamamlayır. Müxtəsərdir amma bu. Buyur ki, duayı edirik biz də onun duasına dua edib əminlik. Cəalənəllahu min ibadihi lmuttaqin. Amin. Və aurəsənə <laughs>